Salam əziz müəllimlər, abituriyentlər, xoş gördük hər birinizi. Bugün mən sizə işıq kvantları, kvant fizikası mövzu sınavını izah edəcəm. Birinci sualımızdan başlayaraq, elektrik yükü yoxdur. Burada elektrik yükü olmayan fotondur ki, foton bilirik ki, bax belə qanuna 0,0-dan ibarətdir. Alfa zərrəci helium 2, 4-dür. Elektron mənfi 1, 0-dır. Proton 1, 1-dir. Pozitron isə elektronun əksi olaraq 1, 0-dır. İndi yüklərə baxıram, deyir yük yoxdur. Yük hansı tərtə yerləşir? Bax, bu sarı qoyduğum hissələrdir. Gördüğümüz gibi harda yük yoktur diye foton ve elektronun göre cevap burada C variantıdır. İkinci sualda fotofik hadisəsində fotoelektronların maksimal kinetik enerjisi asılıdır. İlk önce Einstein tənini yazıram. Bilirəm ki, foton enerjisi bərabərdir. Çıxış işi üzərinə gəlsin kinetikimizin maksimalıdır. İndi oradan kinetikimin maksimalını tapanda olacaq foton enerjisi çıxılsın A çıxış işi. Digər yandan da kinetikimizin maksimalı nəyə bərabərdir? Foton enerjisinin yerinə H-ni yazarım. Çıxışın da yerinə çıxış işini saxlayaq ya da H-ni minimum şəklində yazarım. Bir sözlə bu ifadələri mən gəlib açanda N-in yerinə C bölünsün lambda da qoya bilərəm. Gəl elə buradan yazaq. Altdan H C bölünsün lambda. Digərində yerinə H N-in minimumda yerinə C bölünsün lambda maksimum. Bax, gördüyün kimsənin kinetik enerjisi bu ifadələrdən asılı ola bilər. Digər yandan da bax, bunlardan da asılı ola bilər. Kinetik enerjinin öz düsturu var idi. MV kvadrat bölünsün 2 maksimalı yazıram təbii ki. Sonra elementar yük vurulsun saxlayıcı gərgin. Bax, yalnız sənin bu ifadələrin bunlardan gəlib asılı olacaqdır. Digər yandan da bax, lambdadan, newdan, bax, bu fiziki kəmərlərin asılıdır. İndi görək, nədir? İşığın intensivliyi xeyr, asılı deyil. İşığın intensivliyi doyuma cərəyan şiddətdən və bir də fotoelektronların sayından asılıdır. Vəssalam. Dalğa uzunluğundan asılıdır, bəli. Gördüyümüz kimi düsturumuzun içində nə var? Dalğa uzunluğumuz var, bəli. Bundan asılıdır. Ona görə bu ikini götürəcək. Çıxış işlə də həmçinin gəlib asılı olacaq. Yəni 2 ilə 3-ü götürəcək. Çünki bax, burada çıxış işi haradadır? Buradadır. Yəni ikinci sualımızın cavabı D variantına gedəcəkdir. Aha, baxaq indi üçüncü sualımıza. Demək, verilmiş metal üçün fotoeffektin qırmızı sərhədi düşən işığın tezliyi necə asılı olacaqdır? Demək, bu bizim qırmızı sərhəd tezliyimiz. Biz bilirik ki, bu hansı düsturda var idi? A çıxış işi H neyi minimumdur? Sənin buradakı qırmızı sərhəd tezliyi neyi minimum? Yalnız A çıxış işindən asılıdır. Ona görə da Newton falan asılı deyil. Ona görə burada 3-də Y variantı gedəcəkdir. Dördüncü sual. Fotoeffekt üçün Einstein tənliyi necə mənim yazısının tənlikdir? Bax, bu tənlikdir. H neyi burada? Foton enerjisidir. H neyi minimum isə A çıxış işidir və MV kvadrat bölü 2-də burada kinetikimizin maksimaldır. Yəni 4A variantı olur. 5-ci sual. Tutulan işığın dalğa uzunluğunu 3 dəfə artarsa, verilmiş metal üçün fotoeffektin qırmızı sərhəddə uyğun dalğa uzunluğu necə dəyişəcəkdir? Bax, qırmızı sərhəddə uyğun dalğa uzunluq deyilsə, dalğa uzunluq lambdadır. Amma qırmızı sərhəd sözünü gördünüzsə, bil ki, bu lambda maksimumdur. Bir də var qırmızı sərhəd tezliyi. Qırmızı sərhəd tezliyi minimumdur. Lambda maksimum HC bölünsün yalnız A çıxışdan asılıdır. Minimum isə qırmızı sərhəd tezliyi. Demək, A çıxış bölünsün H-dan asılıdır. Yəni, yalnız nədir? Lambda maksimum yalnız A çıxışdan asılıdır. Minimum da yalnız A çıxışdan asılıdır. Başqa heç nədən asılı olmayacaqlar bunlar. Ona görə dəyişməyəcəkdir. Burada isə dalğa uzunluğunu deyir ki, gətir artar, ona gedəcək, dəyişməyəcəkdir o. Ona görə burada bu uyğunsuz cavab oldu. Artar deyir. Yəni bu dəyişməyəcək. Fərq yoxsa istər artırsın, istər azalsın. Dalğa uzunluq dəyişməz və 5 B variantına gedəcəkdir. 6-cı sual. Xarici fotoeffekt zamanı düşən işığın tezliyini artıranda düşən işığın tezliyi newdur. Biri var qırmızı sərhəd tezliyi, o niyə minimumdur? Biri var işığın tezliyi, o newdur isə. Kinetik enerji və metalın çıxış işi haqqında hansı ifadələrimiz doğru olacaqdır? Mən indicə bayaq buradan düstur yazmışdım ki, kinetik enerjimizin maksimalı nəyə bərabər idi? Fotonun enerjisi çıxılsın A çıxış işi. Və kinetikimizin maksimalı bərabərdir. Foton enerjisinin yerinə H deyilir. A çıxışında yerinə H deyil minimum ya da A çıxışını elə özümdə belə saxlaya bilərəm. Yəni, gördüyünüz kimi bizim buradakı kinetikimiz neylə necə asılıdır? Düz asılıdır. Deyir, tezliyi artıranda, yəni neyonu biz buradan artırsaq, onda demək ki, bizim kinetik enerjimiz də artmış olacaqdır. Onda dəyişməzləri silirəm. Azalanı da silirəm. C və Y arasına qalıram. Amma çıxış işi yadınıza saxlayın. Heç nədən asılı deyil. Heç bir fizik qiymətindən asılı deyil. Ona görə ki, çıxış işimiz dəyişməyəcəkdir, amma kinetik burada verilən şərtə görə artacaq və 6 Y olacaqdır. 7-ci sual.
Burada işığın yeni intensiv bir asıllığını baxın ki, necə asılı olacaqdır. Yəni, saxlayıcı gərginlik kimlərdən asılıdır? Kinetik enerjidən, sürətdən, tezlikdən, dalğa uzunluğu ilə tərs və bir dənə idi. Elə bunlardan, bu fizik qiymətlərdən gəlib asılı olacaqdır. Все. Ona görə asılı olmayacaqdır. Yalnız yadınıza saxlayın. İşığın intensivliyi, doyuma cərəyan şiddəti və bir də bunların sayı, bu elementin sayı. Yalnız bu üç fizik qiymət bir-birinə asılıdır. Artırsa artar, azalarsa azalar, dəyişməzsə dəyişməz və 7 olduğu C variantı. 8-ci sual. Diffraksiya qəfəsi üzərinə ağışıq düşür. İkinci tərtib spektrdə hansı rəngli şüalar şümun etmə bucağı ən böyük olacaqdır? Diffraksiya qəfəsimiz elə idi ki, buradan rəng gəlib düşürdü, ağ rəng. Bu müəyyən rənglərə bölündü. Müəyyən rəng dediyimiz bizim göy qurşağı rənglərimizdir. Ən çox burada sınan rəng qırmızı rəng idi. Və ən az sınan rəng isə burada bənövşəyə rəngi idi. Ən az sınan rəng bənövşəyə rəngdir. İndi o isə mənə deyir ki, meyletmə bucağı ən böyükdür. Biz diffraksiya qəfəsindən düsturumuz bilirdik ki, D sinus fi bərabərdir K lambda idi. Buradan da görürəm ki, meyletmə bucağı sinus fidir. Bu isə lambda ilə düz asılı idi. Lambdamız isə biz bilirdik ki, qırmızıda daha böyük idi. Ona görə meyletmə bucağı da gördüyümüz kimi ən böyük hardadır? Qırmızı rəngdədir. Ona görə bu qırmızı rəng olacaq. Amma desəydi, meyletmə bucağı ən kiçikdir, onda bucaq lambdadan düz asılıdır. Onda lambdamız isə ən kiçik bənövşə rəngdə olacaqdır. Yəni onda biz bu rəngi götürmüş olacaqdır. Çünki oradakı bizim bucağımız daha da kiçikdir. Amma qırmızı rəngdə daha böyük olacaqdır. Yəni 8 olur B variantı. 9-cu sual. Verilmiş fotokatod üçün volt-amper xarakteristikası verilir. Volt-amper xarakteristikası inin udan asılılığıdır. A və B qrafiklərinə uyğun hansı fizik kəmitlərin eyni olmuş olacaqdır? Aha. Gəlin baxaq belə. Bax, bu düyün nöqtəsi eyni olmaq deməkdir. A da gəlir bu düyün nöqtəsindən, B də gəldi bu düyün nöqtəsindən. Deməli, burada kim eynidir? Bu xəttə bir dənə fişik verin. Kim burada yerləşir? Gərginlik. Deməli, gərginlik eyni olacaqdır. Gərginlik eynidirsə, kinetikimizin maksimalı həmçinin nədir? Elementar yük vurulsun saxlayıcı gərginlik. Deməli, gərginlik eynidirsə, kinetik enerji də eyni olacaq. Kinetik enerjimiz digər yandan nə idi? MV-nin kvadratı bölünsün 2-dir. Gördüyün kimi də ona düz asılıdır və həm də kvadratik. Sürətimiz də bizim eyni ola bilər. Daha sonra kinetik enerjimiz Einstein təliminə görə necə idi? Foton enerjisi çıxılsın A çıxışı idi. Dedik ki, buradan da foton enerjisinin yerinə H növ yerləşdirə bilərəm. Demək yazaq. H növ. Nöwlər də eyni olacaq. Yəni bax, işığın tezliyi. Biri var işığın intensivliyi, biri var tezliyi. Tezlik newdur. Yəni bu cavabı götürə bilərəm. Kinetik enerjimizi götürə bilərəm. Amma say ola bilməz. Say deyil. Yəni bax, bu həmçinin buradan biz neyvin yerinə C bölünsün lambda da qoya bilərik. Onlar da gəlib eyni olacaqlar. Çünki gördüyümüz kimi bunlar bununla asılıdır. Amma yalnız işığın intensivliyi, doyuma cərəyan şiddəti, bir də fotoelektronların sayı, bunlar üçü bir-birinə gəlib asılı olacaq. Yəni onlar, bu indi yazdıqlarımız eynidir. Cavab buradan hansılar olur? 1 və 2 olaraq 9 D variantına gedir. Amma gələk fərqli olanlara baxaq. Bax, cərəyan şiddətinin xətti belədir. İndi B nöqtəsindəki cərəyan şiddəti mənim buradadır. B nöqtəsi. Amma A nöqtəsində cərəyan şiddətim buradadır. Görürəm ki, B-nin cərəyan şiddəti A-dankindən böyük olacaqdır. Bu tapdığı müqayisəni eynlər üçün hesab edirsən. B A-dan böyükdür. Axı demişdik, bunlar hamısı üçü birlikdə dəyişirlər. 3-ü artırsa artır, azalırsa azalır, belə olacaqdır. Digər yandan da işığın intensivliyi B-si A-sından gəlib böyük olacaqdır. Bunlar dəyişirlər. Belə 9 olur D variantı. 10-cu sualımız. Müxtəlif çıxış işindən metallar üçün fotoeffektin dalğa uzunluğuna görə qırmızı sərhədlər arasında hansı münasibətimiz bizim deyir doğru olacaqdır. Bax, uşaqlar, biz deyirik ki, qırmızı demək sərhəddən dalğa uzunluğu A çıxışdan asılıdır və nə cür asılıdır? Tərs asılıdır. Yazıram buradan düsturumu. A çıxış işi bərabər H ni minimumdur. Ni minimum yerinə isə C bölünsün lambda max yazıram. Gördüyümüz kimi buradan lambda maksimum tapanda A çıxışdan lambda maksimum yerlərini dəyişirlər. Lambda max bura düşür, A çıxışda bura düşür. Görürəm ki, bunlar necə asılıdır bir-birinə? Tərs asılıdır. Tərs asılığı odur ki, indi bu sənə A çıxışını bu cür şəkildə veribsə, sən bunu tərsinə çevir, lambda üçün yaz. Onda bu 1, 2-dirsə, onda lambda 2 isə olacaq nə? 2 lambda 1 şəklində. Yəni
Lambda 2'miz 2, lambda 1 oldu. Və bu cavabımız buradan B variantına gedəcəkdir. Və yaxud da bunu uzaqbaşı nisbətlə qurarsa, yəni lambda 2-nin lambda 1-ə nisbəti çıxış işi ilə tərs asılı olduğu üçün A1-in də A2-yə nisbətini quraram. A1-i 2A2 veribdir. Daha ki, bunlar gedərək sağ qalar 2, yenə də lambda 2 bərabər olacaq 2 lambda 1 eyni. Cavabı almış olurum. Sadəcə ilk öncəki yazdığımızda vaxtda daha da qənaət etmiş olurum. 11-ci sual. Verilmiş metala hansı rəngli şüalarla işıqlandırdıqda çıxan fotoelektronların sürəti ən kiçik olacaqdır və fotoeffektin qırmızı sərhədi narıncı işığa uyğun olacaqdır. Aha. Öncə mən göy qurşağımın rənglərini yazıram. Demək necə idi? Qırmızı, narıncı, sarı, yaşıl, mavi, göy, bənövşəyi. Biz demişdik ki, yuxarı hissələrdə bizim sürətimiz, dalğa uzunluğumuz daha böyük olacaq. Amma aşağı hissədə, yəni bənövşəyidə orada sındırmayamsanız tezliyimiz daha böyük olacaqdır. Belə olduğu halda bizim burada verilən rəng nədir? Narıncı rəngdir. Bax, bu narıncı rəngdə yerləşmişəm. Sürətin narıncıdan sonra kiçik olması hansı rəngdir? Gəlib buradan sarıya düşəcəkdir. Amma böyük desəydi qırmızı olacaqdır. Təbii ki də sarı rəngə baxıram. Bu da olur 11-də C variantı. 12-ci sual. Bu sualımızda isə bunu biraz gəlin bu tərəfə çevirək. Demək, diaqramda hansı nöqtə ən böyük çıxış işinə malik olacaqdır? Biz bilirik ki, çıxış işi heç bir fiziki qiymətin asılı deyil. Bu o demək deyil ki, asılı deyilsə, hə, götürək yazar çıxış işləri eynidir. Belə olmaz. Çünki niyə görə? Burada görsən 5 dənə sən 4 dənə çıxış işinin müqayisəsini deyir. Ola bilməz ki, onun 4-də gəlsin, bir-birinə bərabər olmuş olsun. Ona görə yenə mən buradan Einstein təlimi yazıram. Foton enerjisi bərabərdir. Çıxış işi üzərinə gəlsin Y kineti ikimizdən maksimal. Və buradan çıxış işimizi tapaq. A çıxış işi bərabərdir. Fotonun enerjisi çıxsın Y kinetikimizin maksimalımıza. Aha, mən nə görürəm buradan? Mən görürəm ki, burada kim sabitdir? Baxıram, bax, fikir ver. 1, 2, 3, 4-də tezliklər hamısı eyni nöqtəni seçir. Deməli, tezlik sabitdir. Ona görə də mən burada tezliyə görə baxmıram. Yəni, tezliyi hardan çıxardıram? Fotonun enerjisindən. Çıxış işin bərabər foton enerjisi yerinə H deyim yazıram. Qeyd etdiyim kimi tezlik eynidirsə buna ehtiyac yoxdur baxmaq. Amma minus. Kinetik enerjimiz də burada durur. İndi nə görürəm mən bunun önündə? Mən görürəm ki, A çıxış kinetiklə düz asılıdır. Amma qarşısında bir dənə minus var. O deməkdir ki, çıxış işimi əgər tapıramsa böyükdürsə, bizdən ki, nə dedik? Çıxış işimin böyüyünü soruşdu. Demək ki, onda kinetik enerjimiz kiçik olacaq. Qabağındakı minus onu sanki tərs asılı olmağa meyilləndirir. Belə. İndi baxaq, çıxış işimizə bax. Birinci kinetik enerjim buradadır. Dördüncü kinetik enerjim buradadır. Məlum ki, sıfırdan ən uzaq olan kinetik enerjimiz bizim daha böyük olacaq. Sıfıra yaxın olsa, çıxış işimiz daha kiçik olacaqdır. Bu da belə. İndi mənə lazımdır ki, çıxış işimizin böyük olmağı, kinetikimizin balaca olmağı. Kinetikimizin də balaca olmağı gəlib bax, hansı nöqtə düşəcək? Buradan bir nöqtəsinə düşəcəkdir. Ona görə 12 C variantına gedir. 13-cü sual. Biraz bu tərəfə çevirək. Bu sualımızda isə deyilir ki, bizə verilmiş metaldan hazırlanmış katod üzərinə düşən işığın tezliyi dəyişmədən. Aha, bunu gəlin bura kimi verilən şərti qeyd edək. Tezlik yəni neyudur? Neyunu dəyişməmişəm. Amma qırmızı sərhəd tezliyi desəydi, o niyə minimum olardı? Amma mənə sadəcə tezliyi deyir, dəyişməmişik və intensivliyi azaltdıqdır. İntensivlik isə I hərfi ilə yazılır. Bunu deyir azalt. Bu azalanda avtomatik doyuma gələn şiddəti və fotoelektronların sayı hamısı eyni şəkildə azalacaq. Bunlar bir dəyişilir həmişə. Daha sonra deyir ki, maksimal kinetik enerji vahid zamanda qopan fotoelektronların sayı necə dəyişəcəkdir? Qeyd etdiyim kimi, bundan öncəki düsturları da yazdığım üçün indi qısacası yazacağım ki, kinetik enerjimiz gərginliklə asılıdır, tezlik ilə asılı idi, lambda ilə tərs asılı idi və foton enerjisi ilə çıxış ilə düz asılı idi bu. Ona görə sən burada tezliyi dəyişmirsən. Demək, sən kinetik enerjini dəyişməyəcək, sabitdir. Amma ki, burada dediyilən kimi işığın intensivliyi azaldısa, onda bax, burada da fotoelektronların sayı da gəlib azalmış olacaqdır. Ona görə dəyişməz və azalar 13 olur Y variantı. 14-cü sual. Baxaq 14-ə. Bu tevfik zamanı cərəyan şiddəti, yəni I-nin anod arasındakı gərginlikdən, yəni O-dan asılılığı verilmişdir.
Udulan fotonun tezliyi, gəl öncə verilənləri yazaq, nü bərabər 5 vur 10 üstü 4-dür. Və deyir ki, hissənin çıxış işi nəyə gəlir bərabər olmuş olacaqdır. Ümumiyyətlə, yadda saxlayın ki, həmişə bax belə verilən qrafiklərdə bu hissəmiz nədir bizim? Görsün gərginlikdir. Gərginlik burada gəlib hansı nöqtədədir? Yəni burada. Demək, sənin gərginliyin burada 1 volta bərabərdir. Bu mənfi olan elə bil ki, bu üfüqi xəttdə bu tərəfdə yerləşənlər müsbətdir, bu tərəfdə yerləşən mənfidir. Yəni hesabatda bunun mənfi ehtiyac yoxdur. Bu qoyduq bir kənara. Daha sonra indi çıxış işini soruşur. Mən çıxış işimi tapmaq üçün nəyə əl ata bilərəm? Mənim burada H niyə minimum olmalıdır və görürəm niyə minimum yoxdur və yaxud da HC bölündə maksimum bu yoxdursa onda Einstein təlimimizi yazacağım. Foton enerjisindən çıxacağım kinetikimizin maksimalını. İndi isə foton enerjisinin yerinə yazacağım H niyə. Bunu yazaq bura. H niyə yaxşı. Bəs kinetikin yerinə yaza bilərəm. Kinetikin də yerinə demişdik ki, elementar yük vurulsun, saxlayıcı gərginliyimizi yaza bilərəm. Elementar yük vurulsun, saxlayıcı gərginlik və salam. Demək olar ki, bizim burada bütün verilən fizik əməklərimiz artıq hazırdır. Onu da yazacağım, çıxış işi bərabərdir. H nə qədərdir? 6/6 vurulsun 10 üstü mənfi 34. Daha sonra vurulsun. Nü nə qədərdir? 5 vurulsun 10 üstü 14 çıxılsın. Sonra elementar yük nə qədərdir? Elementar yükün 1/6 vur 10 üstü mənfi 19. Daha sonra saxlayıcı gərginlik də dedik ki 1'dir. Da 1'i də yazmaya ehtiyac yoxdur. Da 1'i nəyə vursun? Elə bu deləcək 1. İndi gəl bunu buradan hesablayaq. Görək buradan cavab nə çıxmış olacaqdır. Öncə bu hissələrimizə baxaq. 6/6-nı vuranda 5'ə. Demək, bunu vuranda 5'ə nə qədər elədi bu? 6/6-nı 5'ə vuranda bu gəldi elədi 33. Bunu yazdım bura 33. Sonra bu 10 üstü mənfi 34-dürsə 10 üstü müsbət 14'ə vuranda elə bil ki 34'dən 14'dən çıxasında bu da elədi 10 üstü mənfi 20. Çıxılsın. Bu hissəmiz isə 1/6 vur 10 üstü 19'dur. Həm də 1/6-nı 16 vur 10 üstü mənfi 20 şəklində yaza bilərəm ki, eyni üstlüklər olsun buradan da 33'dən də biz 16'nı çıxanda bu da bizə gəlib verəcəkdir 17'ni. 17, bir də qıraqda nə var? 10 üstü mənfi 20 var. Cavab 17 vur 10 üstü mənfi 20. Görürəm bu cavab yoxdursa, onda mən bunu gətirəm, belə yazıram. 1/7 vur 10 üstü mənfi 19 cavab və beləliklə 14 olacaqdır A variantı. 18-ci sual. Şüalanma tezliyi 2 dəfə artarsa fotonun impulsu necə dəyişmiş olacaqdır? Fotonun impulsu mən necə çıxarda bilərəm? Einstein deməli təlimimizə görə, düsturuna görə Y bərabər idi H nüydü. Digər yandan da düsturumuz necə idi? İmpuls vurulsun sürəti idi. Bax, bu ifadələrdən mən görürəm ki, mənim impulsum nədir? H nü bölünsün S-dən ibarətdir. Yəni, mənim impulsum tezliyi ilə düz asıdır. Yəni, onda bu tezliyimiz 2 dəfə artır deyirsə, tezliyi 2 dəfə artırsa, deməli, impuls da 2 dəfə artacaq və 15D variantına gedəcəkdir. Sonra 16-cı sual. Hansı qrafik verilmiş metalda fotoeffekt zamanı elektronun çıxış işinin metalın səthəsinə düşən işığın dalğa uzunluğuna aslında uyğundur. Ümumiyyətlə, çıxış işi dediyimiz kimi heç bir fizik qiymətdən asılı olmur ya, yəni ki 16 B variantı olacaqdır. 17-ci sualımız. Fotoeffektin müşahidə edildiyi qorxunun sxemi göstərilmişdir. Düşən işığın tezliyini sabit saxlamaqla yazıram da. Düşən işığın tezliyi nüdür. Nüyünü konstant elə. Və daha sonramızı intensivliyi isə 3 dəfə artır. İntensivlik də i'dir. İ'ni isə deyir 3 dəfə artır və nə olacaqdır? Burada bunu bax ki, milliamper metrə göstərir, necə dəyişəcək? Biz dedik ki, işığın intensivliyi doyuma gələcəkdir və bir də fotoelektronların sayı hamısı eyni düz asıdır. Yəni 3 dəfə biz bunu artırdıqsa, hamısı gəlib 3 dəfə artacaqdır. Yəni cərəyan şiddətimiz nədir? Milliamper metrdə. Yəni milliamper metrimiz 3 dəfə artacaq. Yəni 17 Y variantına gedəcəkdir. 18-ci sual. Elektron neçə metr saniyə sürətlə hərəkət etməlidir ki, deməli sürəti bizdən soruşur və onun impulsu dalğa uzunluğu 1 mikrometr olan fotonun impulsuna bərabər olmuş olsun. Öncə buradan verilənlərimizi yazıram. Dalğa uzunluğu lambdadır. Mikrodursa 10 üstü mənfi 6 metrdir. H blank sabitimiz var və bir də bunun verilən kütləsi var. Sadəcə sürəti bizdən soruşursun. O zaman biz başlayaq hardan bunu yazmağa.
Biz bilirdik ki bizim buradaki fotonun impulsu neydi? Planck sabitinin lambdaya olan nispetidir. Önce bu verilenlerden buradan h'ın yerine koyaq. 6.3 Burası 10 üstü mənfi 34 ve dalga uzunluğumuz nədir? 10 üstü mənfi 6'dır. Buradan bu hissələrimizi əmələ gətirək. 10 üstü mənfi 34'dən 10 üstü mənfi 6 x'lər olunacaktır. Bu da gəlir olur nə? Demək 10 üstü mənfi 28. Buradan yazıram bunu belə. 10 üstü mənfi 28 oldu. İndi isə baxaq buradan biz sürəti. Sürəti bəs necə tapa bilərəm? Bir yandan da bilirəm ki, impuls nə idi? P bərabər m v-dən ibarətdir. Oradan da v-ni tapanda impuls bölünür kütləyə. İmpulsu tapmışam. Mən buradan 6.3 vur 10 üstü mənfi 28. Kütlə də verilibdir bizə nə qədər? 9 vur 10 üstü mənfi 31'dir. Bunu da yerinə gətirək yazaq 9 vurulsun 10 üstü mənfi 31 və 6.3'ü 9'a böləndə bu edir 0.7. Yazıram buradan 0.7. Daha sonra bu 28'lə də bu mənfi 31'i ixtisar edəndə bu da gəlib olacaqdır. Mənfi 3. Aşağı elə bir hissə olacaqdır. 10 üstü mənfi 3. Burama tamiz ixtisar ki 10 üstü mənfi 3. Həmin bu 10 üstü mənfi 3 də yuxarı qalxanda 10 üstü müsbət 3 eləyəcəkdir. Başqa sözlə 1000 deməkdir. 0.7'ni də 1000'ə vuranda bu da 700 olacaqdır. Sualımızın cavabı 700 metr saniye. 19. sual. Baxaq. 19. sualımızı. Aha. Bizə buradan verilən şərtlər nədir? Hansı ifadə doğru olmuş olacaqdır? Enerji 3.5 demək nədir? Enerjisi 3.5 olan fotonların təsiri ilə. Aha. Baxaq da buradan. Sezonda çıxış işi değişik 1.8'dir. Biz ümumiyyətlə bilirik ki, fotoeffekt hadisəsinin baş verməsi üçün foton enerjisi çıxış işindən böyük olacaq. Foton enerjisi bizdə verilib 3.5. İndi eləməsək, sənin çıxış işin yəni 3.5'dən kiçik olacaqdır. Ya da uzaqbaşı bir-birlərinə bərabər ola bilər fotoeffekt hadisəsi baş verməsi üçün. Ya foton enerjisi çıxış işinə bərabər olmalı, ya da foton enerjisi çıxış işindən böyükdür. 3.5'dən kiçik olmalıdır çıxış işin. Deməli, burada nə deyir? Fotoeffekt müşahidə olacaq. Bəli, müşahidə olacaq. Demək, bizim buradakı cavabımız doğrudur. Çünki 3.5 məlum ki, böyükdür 1.8. Bu şərt uydu. İndi B variantına baxıram. İkinci şərtə baxıram. 5.3'dür. Mən gətirib indi bunu 5.3'ü qoysam bunu bura. Onda uyğun gəlmədi. Deməli, fotoeffekt hadisəsi baş verməyəcəkdir. Bu artıq uyğun deyil. Bir də sondakı söz oxu. Fotoeffekt müşahidə olar. Xeyr, müşahidə olmaz olsaydı doğru olardı. Daha sonra. Baxın buradan üçüncü şərti. Çıxış işi 4.2'dir. Amma mənə verilən fotonun enerjisi 3.5'dir. Məlum ki 3.5 böyük deyil 4.2. Şimdi 4.2 böyükdür. Demək bu da uyğun olmayacaq. Buna da bir xətt etsin. İndi isə baxıram burada dördüncü şərtdə. Çıxış işi 2.2'dir və deyir müşahidə olunmur. Bircə dəqiqə, bircə dəqiqə. 3'də axı bizə deyir müşahidə olunur, olunmur. Düz deyir də bu. Mən elə bilim müşahidə deyir. Olunmur deyir. Doğru da müşahidə olunmur. Yəni 3.5 4.2'dən böyükdür. Deməli müşahidə olunmur. Demək 3 doğrudur. Bir də doğrudur. Aha, 4'ə baxıram. Dördüncü şərtimizdə isə nə deyir? Çıxış işi 2.2'dir. Deməli, çıxış işi 2.2'dir. 3.5 böyükdür 2.2'dən. Burada fotoeffekt hadisəsi müşahidə olunur. Amma bu isə deyir ki, müşahidə olunmur. Demək, bu yanlışdır. Doğru cavablar 1 və 3'dən ibarət oldu. 20. sualımıza baxaq. Fotoelektronların kinetik enerjisinin, yəni Y kinetikin fotonların tezliğinin asılığı verilmiştir. A nöqtəsinə uyğun tutulan fotonun tezliyi 3 dəfə nu minimumdan böyükdürsə, fotoelektronların kinetik enerjisi və foton enerjisini və çıxış işlərini müəyyən elə. Aha. Öncə buradan verilən şərtimizi yazaq. Fotonun tezliyi qırmızı sərhəd tezliyinin 3 dəfə böyükdür. Yəni nu bərabərdir 3 nu minimumdur. Belə olduğu halda biz indi başda kinetik enerjimiz yazaq. Kinetik enerjimiz nə idi? Fotonun enerjisi çıxısın A çıxış işidir. Bunun da açılışını demişdim necə yazıram? Y kinetikimizin maksimal. Foton enerjisi yerinə H nu, çıxış işində yerinə H nu minimum yazsın. Buradan demək nu minimumun yerinə gətirirəm. Bax bu ifadə. Nu'nun yerinə 3 nu minimumu yerləşdirirəm. Buradan yazar. H dursun yerində və nu'nun yerinə yazıram 3 nu minimum və H3 nu minimumundan 1 H nu minimumu çıxanda o zaman kinetik enerjimizin maksimal oldu. 3'dən elə bir 3 salaq önə yaxşı. Biraz buradan sərgəl yazaq. 300
Salın buradan öne 3 h minimumla çıxıram 1 h minimum. Bu da bizə verəcəkdir 2 h minimum. Aha. İndi yaxşı bura baxıram mən. Mən deməli nə edirəm? Mən h minimumumuz bizim burada A çıxış işimizdir. Yaxşı. Bəs A çıxış işimiz nə qədərdir? Bunu yazıram. Kinetik enerjimizin maksimalı bərabərdir 2A çıxış deməkdir. Biz bilirik ki, h minimum A çıxış deməkdir. Bəs A çıxış işimiz bizim harada gizlənibdir? Bura fikir ver. Qırmızı sərhəd tezliyi həmişə bu nöqtəsinə gəlib düşəndə bu sizin A çıxış işinizdir. Siz onun heç vaxt mənfisi yox, elə həmişə müsbətini götürün. Sadəcə bu sıfırdan aşağı olanda bu koordinat toplamımız o mənfisini bildirir. Yuxarıda olsa müsbət. Bir də bura fikir ver. Bu sənin kinetik enerjidir. Kinetik enerjidir. Ona görə bunun bu hissəsinə yalnız enerji gəlib düşəcəkdir. Yəni çıxış işində 3-dür. O zaman 2-ni vurduq 3-ə. Bu da elədir 6 elektron volt. Deməli, mən tapdım ki, mənim kinetik enerjim 6 elektron voltdur. Yəni 1-ə uyğun gəldi. B variantı, bunu buradan yazdıq. Sonra ikinci şərtimiz nədir bizim burada? Foton enerjisi. Mən foton enerjisini tapıramsa, nə tərədə tapıram? Bunun yolu kinetikimizin maksimal üzərinə A çıxış işini gəldi. Kinetikimizə 6 elektron volt tapdım. Çıxış işimizdə elə 3 elektron voltdur. Onda gəldi elədi. Bu da nə? 9 elektron volt. İndi baxıram 9 elektron volt. Bu da hansıdır? Burada gəldi, çıxdı. D variantı. Yəni 2 də D-dir. Çıxış işi də özü hazır veribdir də. Çıxış işimiz də elə hazır nədir? De buradakı olan üstür. Bunu buradan düzəldik. Bu da elədir 3 elektron volt və də gəlib keçəcək bax bura A variantına. Beləliklə uyğun nə gəldi? 1B, 2D və 3 A-dan ibarət olacaqdır. Beləliklə suallarımızın sonuna gəlib çatdıq. Sağ olun, Allah'a emanet.